Natik deyəsən reklam arası sizə zəng eləmişdi Natik. Natkin gəzdiyi xanımın vəkili var. O ilə güya bir yerdədilər. O zəng eləmişdi. Vəkil zəng eləmişdi. Ki mənlə görüşmək istəyir. Münasibət oldu xanımın. Vəkilin ixtiyarı yoxdur, hüququ yoxdur. Sağ zəng eləmişdi, görüş təklifi. Nə vəkil mənə zəng eləmişdi. Bəlkə adı vəkilmiş. Yox, adını bilmirəm. Qoca bir kişidir. Mən Bərdədə də olanda mənlə bir yerdə ora gedirdi, bura gedirdi. Deyirdi, gəzdiyi xanımın da adı Arzudur. Qanunvericilə vəkili kiməsə tərəf zəng yazıb görüşmə qadağandır. Arzunun günahı yoxdur deyə düşmüşdü mənim yanıma. Arzu nə məsə, özü ki, Arzu priçom, yəni burada Arzu çünki Arzu ilə oğlum danışandan sonra Natik mənim oğlumu çağırdı Bərdəyə. Bunların hamısının əli var. İndi də Arzu bizim telefonlara da cavab vermir. Bərdədə də deyir ki, mənim adımı çəkməyin, mənim adımı çəkməyin. Mən də Arzuya dedim, Arzu nastavit elədi ki, qoy gəlsin, gəlsin. Mən də dedim, Arzu, onda bu gəlirsə, sən tanıyırsan da, bax, səni ilə Natik çağırır ha bunu. Göydə Allah yerdə sənə əmanət eləyirəm, ha oğlumu. Yox, mənə maraqlıdır ki, Sevincin anası varmı? Sevincin anası Sevincin var. Natik anası... Sevincin anası ilə bu müharibə vaxtı Bərdəyə bomba atılanda Sevincin anası ilə gəzdiyi qadını bir evin içində saxlayırdı ki, bomba düşsə başına birdən arvadsız qalar. İki qadını bir evin içində saxlayan belə abırs... Yəni, qızın anası narahat olar Zəhvurarda, o başqa adam kimdir ki, o nəyə görə Zəhvurar? Bəlkə bu şəxsi münasibətlər daha önəmlidir. Bu Natik, iki qadını bir evin içində saxlayır. Aydındır, bu məsələlərə özləri bilərlər də. Yəni, əsas məsələ bu saha sizin balanızın, əsas balanızın bu saha sağlamlığıdır, səhhətidir və bu məsələyə ədalətli baxılmasıdır. Çünki ortada bir cinayət işi var.